Dəyərli izləyicilər, növbəti müsahibimiz Xankəndi Futbol Klubunun yarım müdafiəçisi Vüqar Rəhimovdur. Vüqar, səni də təbrik edirəm digər futbolçularımız kimi. Təşəkkürlər. Demək olar ki, bu mərhələdə, 4-1 mərhələsində ən əsas rəqiblərimizdən biri ilə qarşılaşdıq. Təsadüf, yəni erkən final da adlandırırdılar bu oyunu və iki oyunun nəticəsinə görə 5-0 yəni qalib gəlib növbəti mərhələyə, yarım finala adladıq. Necə düşünürsən? Yəni asan keçdiniz rəqibinizi, yoxsa yəni hesab yanılda bilər? Təşəkkürlər. Yəni asan da olmadı. Düzdür, rəqib bizə yaxın rəqibdir. Yəni tanınmış oyunçular varlar. Yəni orada Ramazan Abbasov kimi, yəni Poladov kimi, yəni Ruslan Poladov kimi, yəni bir neçə Vuş liqa görən oyunçulara qarşı, bəli, Vuş liqa görən oyunçulara qarşı oynamaq düzdür, bizə qürur vericidir. Təcrübəli komandadır, bəli. Yəni biz amma ciddi hazırlaşırdıq. İnşallah yəni hocanın dediklərini polyada yerinə yetiririk və inşallah yəni finala kimi arzulayıram ki, komandamız gəlsin, finala çıxsın, inşallah çempion olur. Komandanın önündə qoyulan hər şeyi yerinə yetirib, təbii ki, qələbə qazandınız və növbəti mərhələdəsiz. Bəli. Düzdür, rəqibləri küçümsəmək olmaz, bir daha söyləyirəm. Yəni növbəti rəqib bugün bəlli olacaqdır, oyun hələ davam edir. Yəni Aksafa Gəncləri komandası da ola bilər. Digər rəqib haqqında nəsə deyə bilərsən? Digər rəqib haqqında yəni belə bildirək, yəni düzdür, yəni yarımfinala gəldiksə, yəni o çətin rəqib ola bilər, təbii ki. Yəni yarımfinala bir neçə komandalar udub gəlib, yəni çıxıbsa, yəni düzdür, biz də yenə çalışacağıq, ciddi hazırlaşaq. Yəni hər bir təbii ki, yəni final kimi, hər bir oyun final kimi hazırlaşırıq. Çıxırıq oyunumuzu, yəni oynayırıq, yəni nəticəni də tabloda veririk. Çıxırıq, yəni rahat da evimizə gedirik, kuboku da götürüb, yəni gedəcəyik Xankəndi şəhərinə, orada qeyd eləməyə. İnşallah. Onda son sualımı da verim. Azarkeşlərimiz də var, bilirsiniz, Qarabağ Dövlət Universitetində Xankəndində bizim fan klubumuz da var. Onlara nə deyərdin? Azarkeşlərə dərin minnətdarlıq bildirirəm. Yəni təbii ki, izləyirlər bizi Facebookda, yəni TikTok vasitəsilə görürük ki, yəni bizə dəstək olur. Düzdür, yəni bizim əsas azarkeşlərin bizim motivasiya olmağımızdır. Yəni onlar bizim yanımızda olanda biz təbii ki, yəni tam ciddi, tam həvəsli, yəni futbol oynayıb şou göstəririk. Yəni istərdik ki, Xankəndində oynayıb azarkeşlərin İnşallah təbii ki, inşallah yəni çempion olub Vtoro liqaya çıxıb, inşallah ev oyunlarımızı Xankəndi stadionunda olub, yəni orada da azarkeşlərimizi sevindirib, yəni kuboku da orada qaldırarıq inşallah. İnşallah. Təşəkkür edirəm müsahibəyə. Təşəkkürlər. Sənə də komandaya da uğurlar. Çox sağ olun.